Investas investisiya şirkəti sizi salamlayır. Bugün Bakı vaxtı ilə saat 16:30-da ABŞ-da açıqlanacaq inflyasiya göstəriciləri öncəsi dollar dünya birjalarında bahalaşır. İnflyasiyada artım qeydə alınarsa, federal ehtiyatlar sisteminin sərt monetar siyasətə keçid ehtimallarının yüksəlməsinə səbəb ola bilər. Bu da öz növbəsində dolların dünya birjalarında bahalaşması dinamikasına təsir edə bilər. Çərşənbə günü 1.22-20 hədlərinə qədər bahalaşan avro dollar cütlüyü burada müqamətlə qarşılaşaraq yenidən 1.21-70 hədlərinə qədər gerilədi. Bugün keçiriləcək Avropa Mərkəzi Bankının toplantısı zamanı yumuşak monetar siyasətin hələ uzun müddət davam etdiriləcəyinə dair fikirlər səsləndirilərsə, bu avro dollar cütlüyündə eniş tendensiyasının dərinləşməsinə səbəb ola bilər. Təhlillərə əsasən qiymət 1.21-64 hədlərinin altına düşməyi bacarsa, enişlər 1.21-40 və 1.21-04 hədlərinə qədər davam edə bilər. Funt dollar cütlüyünün qrafikinə H1-dən nəzər yetirdikdə qiymətlərin uzlaşdığını şahid oluruq. Əgər qiymət 1.41-10 hədlərinin altında qala bilsə, enişlər 1.40-87 və 1.40-64 hədlərinə qədər davam edə bilər. Federal ehtiyatlar sisteminin sərt monetar siyasətə keçid ehtimallarının yüksəlməsi fonunda qızılda eniş tendensiyası müşahidə edilir. Əgər qiymətli metalın bir uns üzrə dəyəri 1884 dollar həddinin altına düşsə, 1876 və 1867 dollara kimi ucuzlaşa bilər. ABŞ dövlət istiqrazlarının gəlirlik faizlərinin 1,5%-ə qədər azalması fonunda Bitcoin 38 bin dollara kimi bahalaşdı. Hazırda 36 bin dollardan təklif edilən Bitcoin də 38 bin dollar müqaməti qırılarsa, artımlar 42 bin və 45 bin dollar hədlərinə qədər davam edə bilər. Ethereum-də isə 2624 dollar müqaməti qırılarsa, artım tendensiyasının 2749 və 2889 dollar kimi davam edəcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. İnvestaz investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.